yeniş tətbiq olunur. Əks göstərişlər. Masaj və özünü masaj kəskin qızdırmalı hallarda, kəskin iltihabi proseslərdə, qanaxmalarda və onlara meyllilik olduqda, qan xəstəlikləri zamanı, istənilən lokalizasiyalı irinli proseslərdə, dərinin müxtəlif xəstəliklərində infeksiya, göbələk, etiologiyalı, qanqrenada, kəskin iltihablarda, trombozda, venaların varikoz genişlənməsində, trofik xoralarda, periferik damarların aterosklerozunda, beyin damarlarının aterosklerozu ilə birgə trombovaginitdə, limfatik düyünlərin iltihabında, veremin aktiv formasında, sifilistdə, xroniki osteomiyelitdə Müxtəlif lokalizasiyalı xoş və bəd xassətli şişlərdə cərrahi müalicəyə qədər əks göstərişlərdir. Həmçinin travmadan sonrakı dözülməz ağrılar, kaozalikik sindrom, psixixəstəliklər, 3-cü dərəcəli qan dövranı çatışmazlığı, hipertənziv və hipertənziv krizlər. Ürək bulanma, qusma, qarının palpasiyası zamanı qeyri-aydın xarakterli ağrılar, bronxoekazlar, ağciyər, ürək, böyrək, qaraciyər çatışmazlıqları da masajın təyininə əks göstəriş sayılır. Qeyd etmək lazımdır ki, bir sıra təsadüflərdə masaj və özünü masajın təyinində əks göstərişlər müvəqqəti xarakter daşıyır və xəstəliyin kəskin dövründə aya xronika xəstəliyin kəsləndirilməsi zamanı yeri var. Massajın təyini ilə bağlı suallar tibbi etikaya, qaydalara riayət etməyi tələb edir. Massajın təyini zamanı həkim onun müxtəlif növlərinin digər proseduralarla birləşə tədqiq etdirməsini göstərir. Daim xəstə üzərində müşahidə aparır. Massajçı isə bütün kənara çıxmalar haqqında həkimə xəbər verməlidir massajın tətbiqinə belə yanaşma müxtəlif xəstəlik və zədələnmələrin müalicəsi zamanı bu metodu daha effektiv edir. massaj qaydaları klassik massajın texnikası massaj və özünü massaj üzrə müxtəlif təlimatlarda yazılmışdır. Müəlliflərin çoxu artıq yaranmış massaj qaydalarını olduğu kimi bəzi mütəxəssislərin manipulyasiya texnikasını Əsaslısız yerə mürəkkəbləşdirməyə çalışmalarından qoruyaraq saxlanılmasının vacibliyini qeyd edirlər. Yeni manipulyasiyaların yaradılması yox, göstərişlərə və hazırki müalicə mərhələsində xəstəliyin xarakterinə uyğun diferensial istifadə olunan, çoxdan fəaliyyət göstərən klassik massaj qaydalarının xüsusi metodikasının əsaslı sübutdə yeniləşdirilməsi vacibdir. Təcrübədə 9 əsas masaj qaydası ayr edilir. Sığallama, sıxma, ovuşturma, titrəmə, sürtmə, aktiv və passiv hərəkətlər, müqavimətli hərəkət, zərbə qaydaları, sülkələmə. Masaj seansının aparılması zamanı onların ardıcıllığına dəqiq riayət olunması təklif olunur. Digər mütəxəssislər 4 əsas qaydanın sığallama, sürtmə, ovuşdurma, vibrasiya, ayırdedilməsini onların xəstəliyin klinik şəklinin və ya xəstənin ümumi halının qeydiyyatı ilə differensial tətbiqini məqsədəuyğun hesab edirlər. Massaj qaydalarını bəzən onların dəriyə sığallama, sürtmə, zərbə qaydaları, əzələlərə sıxma, ovuşdurma, siymə, titrətmə sílkeləmə, zərbə qaydaları, hərəkət, oynaqlara, bağlara, vətərlərə, hərəkət, sürtmə fizioloji təsirinə görə bölünürlər. Eyni zamanda Verbov silkeləməni başa düşmək üçün onun yerinə vibrasiya terminini daxil etmişdir ki, bu da bütün qaydaları döyəcmləmə, silkeləmə, doğrama, titrəmə sillələməni özündə birləşdirir. Müəlliflərin çoxu hesab edirlər ki, əl massajının əsas qaydalarına sığallama, sürtmə, ovuşdurma, vibrasiya və passiv hərəkətlərin aid edilməsi lazımdır. Massaj manipulyasiyalarının texnikasının yazılışı zamanı bəzi qaydaların adları massaj olunanı onların təsirini dəqiq və aydın başa düşməyə imkan verir. Massaş qaydalarının yerinə yetirilməti texnikasını öyrənməzdən əvvəl mütləq əsas təsir aləti massaşçının əli müəyyən edilməlidir. Əlin ovuc səthində nahiyə, ovucun əsası və barmaqların ovuc səthi vardır. Hər barmaq 1-dən başqa 3 falanqadan, uç, dırnaq, orta və əsas falanqadan ibarət olur. Ovuç səthində 1-ci və 5-ci barmaq hündürlüyü yerləşir. Bundan başqa təcrübədə əlin dirsək və mil kənarı barmaqların distal, orta və proksimal falankaları terminlərindən də istifadə olunur. Ayırə-ayrı masaj qaydalarının yerinə yetirilməsi zamanı yalnız əlin ovuç səthindən deyil, həm də bayır səthindən də istifadə edilir ya düz bucaq altında büşülmüş barmaqlarla ya da əlim bütün boyu səthi ilə və ya yumruq kimi büşülmüş barmaqların çıxıntıları daraqlarla təsir göstərir. Aşağıda ayrı-ayrı massaj qaydalarının əsas və köməkçi növləri göstərilib. Sığallama. Sığallama bu manipulyasiyada massaj edən əl dəridə büküşlər əmələ gətirmədən Müxtəlif dərəcədə təzyiq etməklə dəri üzərində sürtünür. Sığallama qaydasının aşağıdakı müxtəlif növləri ayr edilir. Əsas müstədi, köməkçi maşavari. Əsas əhatə edici, köməkçi dərin sığallama. Əsas fasiləli, köməkçi avarvari. Əsas fasiləsiz, köməkçi 4 xvarə. Fizioloji təsir. Sığallama zamanı dəri pulcuqlardan, tər və pi vəzlərinin sekresiya qalıqlarından təmizlənir. Dəri tənəffüsü yaxşılaşır. Dərinin sekresiya funksiyası aktivləşir, dərinin qidalanması əhəmiyyətli dərəcədə dəyişir. Mübadilə prosesləri güclənir, dəri əzələ tonusu artırır. Dəri hamar elastik, möhkəm olur. Ehtiyat kapilyarların açılması hesabına hiperemiya. Kiçik qan dövranı güclənir. Sığallama damarlara da əhəmiyyətli təsir göstərir, onları tonuslaşdırır və məşq etdirir. Sığallama zamanı qan və limfa axını yüngülləşir ki, bu da ödemin azalmasına səbəb olur. Bu qayda həmçinin mübadilə məhsullarının tez xarici olmasına və dağılmasına kömək eləyir. Qaydanın istifadə olunma metodikasından və onun dozasından asılı olaraq, sığallama sinir sisteminə sakitləşdirici və ya oyadıcı təsir göstərə bilər. Məsələn, səthi müstəvi sığallama sakitləşdirir, dərin və fasiləli isə oyadır. Reflektrogen zonalar. Boyun ensə, yuxarı döş qarın üstü nahiyəsində sığallamanı yerinə yetirərkən müxtəlif toxuma və daxili orqanların patoloji dəyişilmiş fəaliyyətinə reflektorpoz terapevtik təsir göstərmək olar. Sığallama ağrı kəsicici və sorucu təsir edir. Əsas qaydaların texnikası. Müstəvi sığallama zamanı əl dərginliksiz bir müstəvidə yerləşən düzlənmiş və küpləşmiş barmaqlarla müxtəlif istiqamətlərdə hərəkətləri yerinə yetirir. Uzununa, köndlən, dairəvi, spiralə bənzər həm bir, həm də iki əlindən. Belə qayda kürək, qarın, döş nahiyələrinin, ətrafların, boyunun uzun massajı zamanı tətbiq olunur. Dərin müstəvi sıxallama zamanı bir əlin içini digər əlin üstünə qoyaraq müxtəlif dərəcədə sıxmaqla yerinə yetirilir. Hərəkətlər yaxındakı limfa düyünlərinə doğru edilir. Çanaq, kürək, döş nahiyələrinin ətrafların qarnın massaj zamanı istifadə olunur. Əhatə edici sığallama. Əl və barmaqlar çuxur formasını alır. 1-ci barmaq maksimum uzaqlaşdırılmış və qalan sıxlaşmış barmaqların 2-ci 5-ci əksinə qoyulmuşdur. Əl massajı olunan səthi əhatə edir. Massajçının qarşısına qoyulan tapşırıqdan asılı olaraq həm fasiləli, həm də fasiləsiz hərəkət eləyə bilər. Ətraflarda, gövdənin yan səthlərində, sağrı nahiyəsində, boyunda tətbiq olunur. Mütləq yaxındakı limfa düyünləri istiqamətində aparılmalı, daha dərin təsir üçün əllər üst-üstə qoyulmaqla dərin sığallama etmək lazımdır. Sığallamanın köməkçi qaydaları. Maşavari. Maşa şəklində barmaqları qoymaqla çox vaxtda 1-ci, 2-ci, 3-cü və ya yalnız 1-ci, 2-ci barmaqlarla yerinə yetirilir. Əl, ayaq barmaqlarının vətərlərinin, kiçik əzələ qruplarının, üzün, qulaq seyvanlarının, burunun masajı zamanı tətbiq olunur. Tırımxvari. Bir və ya Hər iki əlin barmaqları dırnaq şəklində qoyulur. Əllər üst-üstə də qoyula bilər. Əl massajı olunan sahə tə 30 dərəcədən 45 dərəcəyədək bucaq altında yerləşmək ilə aparılır. Başın tüklü hissəsi nahiyəsində, qabırğa arası ara kəsmələrdə, bədən sahələrində, dərinin zədələnmiş yerlərindən yan ötmək vacib olduqda tətbiq olunur. Avarvari Bir və ya hər iki əlin yumruq şəklində, yarı bükülü barmaqları əsas falanqalarının sümük sıxıntıları ilə yerinə yetirilir. Kürəyin çanağın iri əzələ qruplarında, pəncənin ayaqaltı səthində, əlin ovuç səthində vətər yataqları qalın aponevrozla örtülü yerlərdə edilir. Zərif sığallama. Dayaq falan qoynaqlarında Düz bucaq altında bükülmüş əl barmaqlarının bayır sərtləri ilə bir və ya iki əlindən aparılır. Kürəkdə, qarında, ayaq altında bəzən əllər üst üstə qoyulmaqla istifadə olunur. Ümumi metodik göstəriciləri. 1. Əzələlər yaxşı boşaldıqda massaj olunana rahat vəziyyətdə sağallama yerinə yetirilir. 2. Qayda həm sərbəst, həm də digər qaydalarla uyğunlaşdırılmaqla həyata keçirilir. 3. Masaaj prosedurası çox vaxt sıxallama ilə başlanır, sonra ondan masaaj prosesində istifadə olunur və onunla da başa çatdırılır. 4. Əvvəlcə səthi, sonra daha dərin sıxallama tətbiq olunur. 5. Müstəvis səthi sıxallamanı həm limfa cəryanı yəlişi ilə həm də onun daxilinə aparmaq olar lakin sığallamanın qalan bütün növlərini yalnız limfa cəryanı yelişi ilə yaxındakı limfa düyünlərinə dək etmək olar 6 sığallamanı asta-asta 1 dəqiqədə 24-26 hərəkət olmaqla ehmalca ritmik massaj olunan səthə müxtəlif dərəcədə sıxmaqla edilir 7 qan dövranı pozğunluqları zamanı Şiş gündlikdə ödemdə bütün sıralama sorucu metodika üzrə aparılmalı, yuxarıda yerləşən sahələrdən başlanmalıdır. Məsələn, aşıq baldır oynağının patoloji prosesində buddan başlayıb sonra baldırı və yalnız sonra aşıq baldır oynağını masaj eləmək lazımdır. Bütün hərəkətlər qasslıq limfa düyünləri istiqamətində edilir. 8 Masaj seansı zamanı sığallamanın əsas və köməkçi qaydalarının bütün növlərini tətbiq etmək o qədər də vacib deyil. Məlum mahiyyə üçün daha effektiv olanları seçmək lazımdır. 9. Ətrafların bükücü səthlərində masaj daha dərindir. Daha tez-tez rast gəlinən səthlər. 1. Qaydanın yerinə yetirilməsi zamanı xəstədə xoşa gəlməs hissiyyət və ya hətta ağrı əmələ gətirən güclü sıxma. 2. Müstəvi sığallama zamanı barmaqların bir-birindən ayrılması, massaj olunan səthə onların aralığı yaxınlaşdırılması qeyri-bərabər təsirə və xoşa gəlməs hissiyyətlərə gətirib çıxarır. 3. Çox iti temp və qaydanın kəskin yerinə yetirilməsi Dəridə sürtünmə əvəzinə yer dəyişmə yaradır. 4. Qaydanın müxtəlif növlərinin yerinə yetirilməsi zamanı dəri səthində sürtünmə əvəzinə müxtəlif dərəcəli sıxmalar dərini müxtəlif istiqamətlərə yerini dəyişir ki, bu da tük örtüyünün pozulmasına, qıcıqlanmanın əmələ gəlməsinə səbəb olur. Sürtmə. Bu manipulyasiyada massaj edən əl heç vaxt dəridə sürtünmür. Müxtəlif istiqamətlərdə hərəkət etmə, dartma, yaradaraq dərinin yer dəyişməsini təmin edir. Sürtmə qaydasının aşağıdakı müxtəlif növləri ayr edilir. Əsas düz xəttli, köməkçi maşavari. Əsas dairəvi, köməkçi doğrama. Əsas spiralə bənzər, köməkçi kəskinləşmə, ştrixləmə, yomma. Fizioloji təsir. Sürtmə sığallamadan daha çox enerjili təsir göstərir. Massaj olunan toxumaların altdakı qatlara münasibətində görə hərəkətliliyinin artmasına səbəb olur. Bu zaman massaj olunan toxumalara gələn qan və limfa cəryanı güclənir ki, bu da onlarda qidalanmanı və maddələr mübadiləsinin xeyir yaxşılaşdırır, premiya əmələ gəlir. Bu qayda toxumaların müxtəlif qatlarındakı patoloji törəmələrin yumşalmasına hırdalanmasına səbəb olur. Əzələlərin yığılma funksiyasını artırır, onların elastikliyini, hərəkətliliyini yaxşılaşdırır və buna görə də sürtmə çox vaxt oynaqlarda aparılır. Vacib sinir kötüklərinin gedişi boyu və bədən səthində sinir ucları olan yerlərdə enerjili sürtmə sinir oyanıqlığının azalmasına səbəb olur. Sağlam və ya xəstə oynaqların Massajı zamanı sürtmə qaydasının müxtəlif növləri oynaqlarda hərəkətin artmasına və ya azalmasına təsir göstərir, oynaq nahiyəsində hemartrozların, şişkinliyin və ağrıların azalmasına kömək edir. Əsas qaydaların texnikası. Düz xəttli bir və ya bir neçə barmağın uç falanqaları ilə yerinə yetirilir. Oynaq nahiyələrində kiçik əzələ qruplarının, əlin penjenin vacib sinir kötüklərinin üzün masajı zamanı tətbiq olunur. dairəvi birinci barmağa və ya ovucun əsasına dayağ verərək uç falanqalarla dərinin dairəvi yer dəyişməsi aparılır. yarı bükülü barmaqların bayır kənarı ilə və ya ayrı-ayrı -ayr barmaqlarla, məsələn, birinci barmaqla da etmək olar. Dərin sürtmə 1 və ya 2 əllə növbəli aparılır kürəkdə, döşdə, qarında, ətraflarda praktiki olaraq bədənin bütün nahiyələrində istifadə edilir. Spiralə bənzər yumruq kimi bükülmüş ovucun əsası və ya əlin dirsək kənarı ilə həyata keçirilir. Masaj olunan nahiyədən aslı olaraq bir və ya hər iki əl növbəli iştirak edir. Bir əli digərinin üstünə qoyaraq dərin sürtmədən də istifadə olunur. Kürəkdə, qarında dəşdə çıxanaq mahiyyəsində ətraflarda tətbiq olunur. Köməkçi qaydalar. Ştrixləmə. 1-ci, 3-cü və ya 2-ci, 5-ci barmaqların uç falanqalarının yastıqçıqları ilə yerinə yetirilir ki, bu zaman onlar düzlənmiş, maksimum açılmış və massaj olunan səhətdən 30 dərəcə bucaq altında yerləşmiş olurlar. Qısa itələyici hərəkətlərlən sıxaraq verilən istiqamətdə həm uzununa həm də çöndələninə irəlliyərək alt qatta yerləşən toxumaların yerini dəyişdirilir. Dərinin çapıq nahiyələrində ayrar əzələ qruplarının atrofiyası zamanı dəri xəstəliklərində süst ifliclərdə tətbiq olunur. Yomma 1 və ya 2 əlindən edilir. Əllər bir-birinin ardınca qoyulur və yummanı xatırladan itələyici hərəkətlərlə barmaq yastıqcıqları ilə toxumalara yüklənir. Onların dartınmasını, yer dəyişməsini yaradırlar. Geniş çapıqlarda və dəri xəstəliklərində psoriaz, ekzema, ayrı-ayrı əzələlərin və ya əzələ qruplarının atrofiyasında budun dördbaşlı əzələsinin atrofiyası, diz oynağının artrozu Stimulyasiya məqsədi ilə istifadə olunur. Doğrama bir əlin və ya hər iki əlin dirsək kənarı ilə yerinə yetirilir. İki əlləndən doğrama zamanı əllər elə saxlanmalıdır ki, omuz səthləri bir-birinə baxsın və 1-3 santimetr məsafədə yerləşsin. Doğrama bir-birinə əks istiqamətlərdə yerinə yetirilir. Əllər arasında massaj olunan toxumadan mütəkkə yaranmalıdır. Əsas massaj əlin mil kənarı ilə aparılırsa, onda bu kəsişmə adlanır. Hər iki qayda iri oynaqlar nahiyəsində, kürəkdə, qarında, budda, boyun şöbəsində tətbiq olunur. Maşavari 1-ci, 2-ci və ya 1-ci, 3-cü barmaqların uç falanqaları ilə edilir. Hərəkətlər düz xəttli və dairəvi ola bilər tətərlərin, xırda əzələ qruplarının, qulaq seyvanlarının, burnun, üzün masajı zamanı, yerli təsir üçün dişlərin masajı zamanı tətbiq olunur. Metodik göstəricilər. 1. Sürtmə. Bu ovuşdurmaya keçmək üçün hazırlıq qaydasıdır. 2. Üzdə sürtmə zamanı addamadan, adlıyıb keçməkdən istifadə etmək lazımdır. 3. Qaydanın təsirini gücləndirmək üçün massajçının barmaqları və massaj səthi arasındakı bucağı genişləndirmək və ya əllər üst-üstə dərin sürtmə qaydasından istifadə etmək lazımdır. 4. Sürtmə zamanı hərəkətlər limfa cəryanı istiqamətindən asılı olmayaraq istənilən istiqamətdə aparılır. 5. Sürtmə zamanı lazım olmazsa Bir sahədə 8-10 saniyədən çox dayanmamalı. 6. Xəstənin dəri örtüyünün vəziyyətini, onun yaşını və yerinə yetirilən qaydalara cavab reaksiyasını öyrənmək. 7. Sürtmə qaydasını, sıxallama və digər qaydalarla növbələştirmək, 1 dəqiqədə 60-100 hərəkət yerinə yetirmək lazımdır. Daha tez-tez rast gəlinən səflər. 1. Qaydanın çobut ağırlı yerinə yetirilməsi. 2. Sürtücü hərəkətlər dəri ilə birlikdə deyil, yalnız onda sürtünmə ilə edildikdə. 3. Palanqa arası oynaqlarda bükülməmiş düz barmaqlarla sürtmə. Bu xəstə üçün ağırlı və massajçı üçün isə yorucudur. 4. Qaydanın əsas müxtəlif nöqtələrini yerinə yetirərkən Eyni vaxtlı fazaları iki əlindən yox, növbəli etmək. 5. Qayda əlin bayaqsız vəziyyətində yerinə yetirilir ki, onun əsasına və ya birinci barmağa bükülmüş barmaqlarla massaj zamanı. Bu da massaj ustasının enerji sərfini xeyli artırır, əzələlərin daha çox gərgiləşməsini, ağrı, yorğunluq hissiyatını miyozitləri yaradır. Ovuşdurma Bu massaj edən əlin 2-3 fazada yerinə yetirdiyi qaydadır. 1-ci fiksasiya, massaj olunan nahiyənin tutulması, 2-ci təzyiq etmə, sıxma, 3-cü dəyirləmə, əzmə, ovuşturmanın özü. Bu qaydanın aşağıdakı müxtəlif növləri ayrılır. Əsas, köndələn, uzunna, köməkçi maşavarı, siyirmə, sıxma dirləmə, hərəkət etmə, dartma. Fizioloji təsiri. Ovuşturma əsasən xəstənin əzələlərinə təsir göstərir ki, bunun sayəsində də onların yığılma funksiyası artır, ci bb ağ aparatının elastikliyi artır, qısalmış fassiyalar, aponevrozlar dartılır. Oğuşdurma qan və limfa dövranının güclənməsinə səbəb olur. Bu zaman toxumaların qidalanması xeyir yaxşılaşır, maddələr mübadiləsi artır, əzələ yorğunluğu azalır və ya tamamilə yox olur. Əzələlərin əmək qabiliyyəti, onların tonusu və yığılma funksiyası artır. Qaydaların müxtəlif növlərinin tempindən, gücündən, yerinə yetirmə müddətindən asılı olaraq baş beyin qabığının oynaqlığı və massaj olunan əzələlərin tonusu azalır və ya artır. Qeyd etməli lazımdır ki, ovuşdurma bu qaydaya görə massajçının texniki bacarığı haqqında fikir söyləmək olar. Ovuşdurma əzələlər üçün passiv gimnastikadır. Əsas qaydaların texnikası. Uzununa Əzələ liflərinin gedişi ilə əzələ oxuboya aparılır. Düzlənmiş barmaqlar massaj olunan səthdə elə yerləşdirilir ki, hər ikəlin birinci barmaqları massaj olunan segmentin ön səthində, qalan barmaqlar isə ikinci, beşinci massaj segmentinin ətrafında olsun. Bu birinci fazadır, yəni fiksasiya. Ardınca əllər növbə ilə masaj olunan nahiyədə hərəkət edərək qalan iki fazanı yerinə yetirir. Ətraflarda çanaq, külək nahiyəsində boyunun yan sərtlərində tətbiq olunur. Köndələn masajçı əllərini əzələ liflərinin köndələninə qoyur ki, birinci barmaqlar masaj olunan sahənin bir tərəfində, qalanlar isə digər tərəfində olsunlar. İki əl ilə massaj zamanı əlləri bir-birindən ovucun eninə bərabər məsafədə effektiv yerləşdirmək və ardınca eyni vaxtda və ya növbəli hər üç fazanı yerinə yetirmək lazımdır. Əgər növbəli olarsa, onda bir əl əzələlərin yerini dəyişərək, üçüncü fazanı özündən kənara, digər əl isə həmin vaxt üçüncü fazanı özünə doğru müxtəlif istiqamətlərdə yerinə yetirir. Bir əllə üst üstə dərin etmək də olar. Kürəkdə, çanaq nahiyəsində, boyun şöbəsində, ətraflarda və digər nahiyələrdə tətbiq olunur. Köməkçi qaydaların texnikası. Siymə. Çox vaxt ətraflarda yerinə yetirilir. Masajçının əlləri ovuş sərtləri ilə masaj olunan nahiyəni hər iki tərəfdən əhatə edir. Barmaqlar düzlənmiş, əllər bir-birinə əks istiqamətdə massaj olunan nahiyənin yer dəyişməsi ilə həyata keçirilir. Budlarda, dizlərdə, çiyin önündə, çiyində tətbiq olunur. Dirdləmə. Massaj olunan nahiyəni bir əlindən tutub və fiksasiyə edib, o biri əlindən isə fiksasiyə edilən əlin yanında yerləşən toxumaların yer dəyişməsini dirleyici hərəkətlərlən həyata keçirilir və beləliklə massaj sahəsində irəliləyirlər. Dirleyici hərəkətləri ayrı-ayrı barmaqlar, yumruqla da etmək olar. Qarında, döşdə, kürəyin yan səthlərində tətbiq olunur. Hərəkət etmə. Massaj olunan səthi fixse edib toxumaları bir-birinə doğru hərəkət etdirərək qısa ritmik hərəkətlər edilir. Bir-birinə əks hərəkətlər dartma adlanır. Toxmalarda çapıqlar zamanı dəri xəstəliklərinin psariyoz və s. müalicəsində parizlərdə üzdə və digər nahiyələrdə tətbiq olunur. Çox vaxt iki əllən, iki barmaqla və ya bir neçə barmaqla yerinə yetirilir. Sıxma barmaqlarla və ya yumruqla ovucun əsası ilə aparılır. Əllər üst üstə düyünlənmiş də olar. Kürək nahiyəsində Paravertebral xətt boyu, çağrı nahiyəsində ayra sinir kötüklərinin ucları olan yerlərdə vai yerləşən zonalarda təhdiq olunur. Maşıya bənzər 1-ci, 2-ci və ya 1-ci 3-cü barmaqla üzdə çimdikləmə, lokal sahələri tutaraq itəliyərək, ovuşduraraq qaydanın 2-ci 3-cü fazasından istifadə edərək həyata keçirilir. Üzdə boyunda vacib sinir kötükləri yerləşən yerlərdə kürək nahiyəsində döşdə tətbiq olunur. Metodik göstərişlər. 1. Əzələlər maksimum boşalmış, yaxşı və rahat fiksasiya olmalıdır. 2. Masajı asta-asta, -asta, ehmalca 1 dəqiqədə 50-60-a qədər hərəkətlə aparılmalı. 3. Hərəkətlər həm qalxan həm də enən istiqamətlərdə mərkəzdən qaçaqan da mərkəzə qaçaqan bir sahədən digər sahəyə ötmədən patoloji prosesin xarakterinin qeydiyyatı ilə aparılır. 4. Masajın intensivliyini adaptasiya, adət etmə olmasın deyə proseduradan proseduraya tədricən artırmaq. 5. Qaydanı əzələnin vətərə keçdiyi yerdən başlamaq və əlləri masaj olunan səthdə Onun konfiqurasiyalarının qeydiyyatı ilə yerləşdirmək. Daha tez-tez rast gəlinən səhvlər. 1-ci faza: Fiksasiya. Barmaqların falanqarası oynaqlarda büklənməsi. Bu zaman massajçı çimdikləməyə başlayır dırnaq arası. 2. İki, 2-ci faza: Sıxma. Barmaqların dəri ilə sürtünməsi bu çox ağrılı və xoşa gəlməz olur. Həm də massajçı əzələni itirir. Masaj olunan səthi ilə əl arasında boşluq yaranır və tam dəyərli ovuşdurma alınmır. 3-cü. Barmaqların uç falanqaları ilə güclü sıxma ağrı əmələ gətirir. 4-cü. Dərinləşmiş əl və barmaqlarla masaj etmək massajçını yorur. 5-ci 3-cü fazada əzələlərin kifayət qədər yer dəyişməsi, əzmə bu qaydanın kəskin yerinə yetirilməsinə gətirib çıxarır. 6-cı. Uzunluq oluşturma zamanı əllərin eyni vaxtda işləməsi. Masajçı elə bil ki, əzələləri müxtəlif tərəflərə cırır, bu da xüsusilə yaşlı adamlarda çox ağrılı olur. Vibrasiya. Vibrasiya zamanı masaj edən əl Vibrasiya aparatı masaj olunanın bədəninə vəqsi və hərəkətlər ötürür. Vibrasiya qaydasının aşağıdakı müxtəlif növləri ayrılır. Əsas: fasiləsiz, labil, stabil, fasiləli, labil, stabil. Köməkçi: sirkələnmə, sirkələmə, doğrama, şillələmə, döyərləmə, punktirləmə fizioloji təsiri. Qaydanın müxtəlif növləri reflekslərin güclənməsini əmələ gətirən kəskin reflektor təsirə malikdir. Vibrasiyanın tezliyindən və ya amplitudasından asılı olaraq damarların genişlənməsi və ya daralması baş verir. Arterial təzyiq xeyli aşağı düşür. Ürək yığılmalarının tezliyi azalır, ayrı-ayrı orqanların sekresiya fəaliyyətini dəyişir. İşıqlardan sonra sümük düyənəyinin yaranma müddəti xeyri qısalır. Vibrasiya metodunun müxtəlif növləri periferik və mərkəzi sinir sisteminə əhəmiyyətli təsir göstərir. Tonuslandırıcı, oyadıcı təsir etdiyinə görə vacib sinir kötüklərinin süst iflicləri zamanı ayrı-ayrı əzələ qruplarının atrofiyasında istifadə olunur. Əsas qaydaların texnikası. Fasiləsiz vibrasiya Təsir nahiyəsindən əsl olaraq bir və ya bir neçə barmağın uç falanqaları ilə, lazım olduqda bir və ya iki əllən bütün ovucla, ovucu əsası yumruq, yumruq kimi barmaqlarla yerinə yetirilir. Bu qayda kürək, çanaq, qırtlaq nahiyəsində, bud əzələlərində, dizdə, çiyində, çiyin önündə vacib sinir çötüklərinin gedişində, sinirlərin çıxdığı yerlərdə vande bazda istifadə olunur. Fasiləli vibrasiya, zərbə. Yarı bükülü barmaqların ucları, ovcun qabırğası, dirsək kənarı, yüngülcə ayrılmış barmaqların bayır səthi, bükülmüş ovc və ya sıxılmış barmaqlar, həmçinin yumruq kimi sıxılmış, əllən bir-birinə ardınca endirilən zərbələrdən ibarətdir. Hərəkətləri 1 İşi əllə növbəli yerinə yetirirlər. Yuxarı və aşağı ətraflarda, kürəkdə, döşdə, çanaq qarın nahiyəsində barmaqlarla üzdə, başda tətbiq olunur. Köməkçi qaydaların texnikası. Sırkələnmə ayrı-ayrı barmaqlarla və ya əllərlə edilir. Hərəkətlər müxtəlif istiqamətlərdə aparılır və sanki unun ələkdən ələnməsini xatırladır. Spastik əzələ qruplarında, qırtlaqda, qarında, ayrı-ayrı əzələlərdə tətbiq olunur. Sılkələmə hər iki əlindən və ya bir əlindən yerinə yetirilir. Bu zaman digər əl masaj olunanı və ya dizdaban oynağını fiksasiya edir. Bu qayda yalnız yuxarı və aşağı ətraflarda aparılır. Onu yuxarı ətraflarda tətbiq edilən təsadüflərdə əl sıxma və Horizontal müstəvidə sülkələnmə aparılır. Aşağı ətraflarda isə vertikal müstəvidə diz-daban oynağının fiksasiyası ilə düzlənmiş diz oynağında yer edilir. Doğrama əllərin dirsək kəmərləri ilə həyata keçirilir. Bu zaman ovucular bir-birindən 2-4 sm aralı məsafədə yerləşir. Hərəkətlər tez, ritmik, əzələboyu olur. Şillələmə Bir və ya hərəkəlin ovc səthləri ilə aparılır. Bu zaman barmaqlar bağlanaraq və ya büklərək massaj olunanın bədəninə dəyərək zərbəni yumşaltmaq üçün hava yastığını yaradır. Döşdə, kürəkdə, bel, çanaq nahiyəsində yuxarı və aşağı ətraflarda tətbiq olunur. Döyəcəlmə. Bir və ya hərəkəlin dirsək kənarları yumruq kimi büklü, həmçinin əlin bayır kənarı ilə yerinə yetirilir kürekdə bel sağrı nahiyələrində aşağı və yuxarı ətraflarda onu tətbiq edirlər. Punkt tirleme. 2-ci, 3-cü və ya 2-ci, 5-ci barmaqların uç falanqaları ilə çubuqlarla təbil çalınmasına oxşar həyata keçirilir. Qaydanı bir əlindən və ya iki əlindən barmaq ucu ilə aparmaq olar. Üzdə vacib sinir kötüklərinin çıxdığı yerlərdə, qarın döş, kürək nahiyələrində və bədənin digər nahiyələrində həmçinin vanda, bazda tətbiq olunur. Metodik göstəricilər. 1. Qayda massaj olunan şəxsdə ağrı hissiyyəti yaratmamalıdır. 2. Təsirin gücü və intensivliyi massaj edən əl ilə bədən arasındakı bucaqdan asılıdır. O 90 dərəcəyə nə qədər yaxın olarsa, təsir də bir o qədər güclü olar. 3. Zərbə qaydaların yerinə yetirilmə davamiyyəti bir nahiyədə 10 saniyədən çox olmamalı. Onu digər qaydalarla kombinə etmək lazımdır. 4. Uzun müddətli kiçik, az amplitudalı vibrasiyalar masaj olunan şahsdə sakitləşmə, boşalma, lakin qısa müddətli, fasiləli, böyük amplitudalı vibrasiyalar isə əks vəziyyəti yaradır. 5. Budların daxili səthində, dizaltı nahiyədə daxili orqanların, böyrək, ürək proyeksiyə yerlərində, xüsusilə də yaşlı şəxslərdə və qoca yaşlarda fasiləli vibrasiya tətbiq etmək olmaz. 6. Vibrasiya masaajçı üçün yorucu qaydadır. Ona görə imkan olarsa aparatla vibrasiyadan istifadə etmək lazımdır. Daha tez-tez rast gəlinən səhvlər. 1. Gerginləşmiş əzələ qruplarında fasiləli vibrasiya, doğrama, döyəcəlmə, şiklələmə bu xəstədə ağrı yaradır. 2. İki, iki əl ilə masaj aparılan zaman dırnaq arası zərif əl yorulur. Fasiləli vibrasiyada zərbələr növbəli deyil, eyni vaxtda endirilir ki, bu da ağrılıdır. 3 aşağı və yuxarı ətraflarda sirkələnmə qaydasının yerinə yetirilməsi zamanı hərəkətlərin istiqaməti öyrənilmir və ayaqda diz oynağının büklənməsi zamanı diz oynağının cib bağ aparatını pozma olar. Yuxarı ətraflarda isə horizontal səviyyədə olmayan hərəkətlər dirsək oynağında zədələnmələrə və ağrılara səbəb olur. 4. Böyük intensivlikli massaj xəstədə müqavimət yaradır. 5. Zərbə qaydalarının müxtəlif növləri dirsək və hətta çiyin oynağımdakı hərəkətlər hesabına yerinə yetirilir. 6. Bədənin ayrı-ayrı nahiyələrində sirkələnmə qaydasını həyata keçirən zaman hərəkətlər əzələ liflərinin köndələnilmə deyil, digər fizioloji əsaslı istiqamətlərdə aparılır. Hərəkət. Bu elementar hərəkət aktı olub Bu və ya digər oynaq üçün onun fizioloji hərəkətliliyindən asılı olaraq xarakterikdir. Oynaqların yaranmasında iştirak ediyən oynaq səthlərinin miqdarına görə onları sadə, iki oynaq səthi və mürəkkəb, ikidən çox, həmçinin kompleks, birləşmiş səthlər arasında disk, menisk olduqda və kombinə olunmuşsa, bir neçə oynaq birlikdə sərbəst funksiyalaşır, bölünürlər oynaqda hərəkətin həcmi onun quruluşundan və oynaq səthlərinin bucaq ölçülərinin müxtəlifliyindən asılıdır. Frontal ox ətrafında bükmə və açma, sayital yaxınlaşma və uzaqlaşdırma, uzununa hərlenme, kombinə olunmuş hərəkətlər zamanı bütün ox ətrafında dairəvi hərəkət hərəkət qaydasının aşağıdakı müxtəlif növləri ayrılır. Əsas, passiv, köməkçi müqavimətlə geri çəkilməklə aktiv izometrik, idyomotor, artikulyar mimiki fizyoloji təsiri. Bütün hərəkətlər insanın dayaq hərəkət aparatına yaxşı təsir göstərir. Asta tempdə yerinə yetirilən hərəkətlər mərkəzi sinir sisteminə sakitləşdirici təsir göstərir. Hərəkət hidrodinamikanın müalicəsi zamanı ən yaxşı vasitədir. Onun təsiri altında daxili orqanların qidalanması yaxşılaşır, maddələr mübadiləsi, həzm intensivliyi artır, orqanizmin bütövlükdə müdafiə qabiliyyəti və müqaviməti yüksəlir. Hərəkətin çətin hərəkəklik, kontraktura, angulos zamanı, cibbaq aparatının qırışmasında və qısalmasında, həmçinin mikrozədələrdə, hematozlarda böyük əhəmiyyəti var. Əsas qaydaların texnikası. Aktiv hərəkətləri massaj ustası və ya mik üzrə mütəxəssis tərəfindən müəyyən olunan dozada xəstənin özü yerinə yetirir. Aktiv hərəkətlərin variantları bu və ya digər patologiyaların müalicəsi üçün aktiv hərəkətləri məsləhət görən neyro üzlə müvafiq ədəbiyyatda və dəlil mənbələrdə geniş təqdim olunmuşdur. Passiv hərəkətlər massaj oğlanının iştiraki olmadan mütəxəssis tərəfindən yerinə yetirilir. Xəstə arxa süstə uzanmış vəziyyətdə olur. Mütləq aşağıdakı qaydalara riayət etmək lazımdır. A. Massaj ustası xəstənin oynaq tərəfdə durur. B. Eyni adlı əl ilə sağ əl masaj olunanın sağ əlini və ya ayağını fixə edir. Həmin oynaqda bütün lazımi hərəkətləri yerinə yetirirlər. V. Masaj ustasının digər əli həmin oynağın işlənməsi zamanı daha effektiv təsir nöqtəsini fixə edir. Pressleyir, sıxır. Çiyinsiz yuy dirsək suyu, çi Mil bilek bükmə açmada mil üstəgəl yançi dairəvi hərəkət neyguan üstəgəl vayguan uzaqlaşdırma yaxınlaşdırma yan qu üstəgəl yan si əlin falanqalar arası oynaqlarında hərəkət x qu üstəgəl laukun üstəgəl e men Mi suan əlim barmaqları üçün çanaq but xuan tiao diz yan lin suan diz daban z c si, üstəgel kun lun dabanın falanqalar arası oynaqlarında yun suan g passiv hərəkəti yerinə yetirməzdən əvvəl xəstədən oynaqda aktiv hərəkəti göstərilməyini xahiş etmək və ilk proseduralarda mümkün olan hərəkət həddindən kənara çıxmamaq, sonra isə tədricən təsir amplitudasını artırmaq lazımdır. D. Həmin oynaqda hərəkətin çatışmayan həcminin bərpası anında preslənən nöqtəyə sıxma gücünü 5-10 kq-a qədər artırmaq lazımdır. Qaydanı yerinə yetirən zaman preslənən nöqtəni daima o biri əli ilə fixə etmək lazımdır. Yə. Təsir dozasını, sayı miqdarını və amplitudanı tədricən proseduradan proseduraya artırmaq. Metodi göstəricilər. Passiv hərəkətlərin müxtəlif növlərini, əgər lazım olarsa, xəstə qarnı üstə uzanmış vəziyyətdə də yerinə yetirmək olar. Passiv hərəkətlərə traksiyalar, dartmalar, gərilmələr, poze ilə müalicə aiddir. Köməkçi qaydaların texnikası. Müqavimətlə hərəkət massaj olunan bu və ya digər oynaqda hərəkətlərin yerinə yetirilməsi zamanı müqavimət göstərir və ya əksinə xəstə aktiv hərəkəti yerinə yetirir. Massajçı isə tədricən geri şəkilməklə oynaqda həmin hərəkətin yerinə yetirilməsinə kömək edir. İzometrik hərəkətlər ona əsaslanmışdır ki, massaj olunan Müəyyən oynaqda hərəkətin uyğun bucağını 5-10 saniyə fixə edir, hərəkəti bir neçə dəfə təkrarlayır. Bu zaman oynaq hərəkətinin işlənmə bucağı tədricən artır və ya verilən tapşırıqdan asılı olaraq azalır. İdomotor hərəkətlər ondan ibarətdir ki, massaj olunan hərəkətləri təqlid etmək üçün ayrı-ayrı əzələ qruplarına və ya oynağa iradi impulslar göndərir. Həmin hərəkətlər gips immobilizasiyası və ya skelet dartması zamanı yerinə yetirilir. İdmançılar bu hərəkətləri autotreninqlə birgə icra edirlər. Artikulyar hərəkətlər çox vaxt üst sinirinin zədələnməsi zamanı, nevritlərdə, nevralgiyalarda tənəffüsün yaxşılaşdırılması üçün Paltəklik zamanı ayrı-ayrı sözlərin və ifadələrin tələffüzü üçün vəsait yerinə yetirilir. Cingiltli və ya fışltılı səimlər müəyyən ardıcıllıqla tələffüz edilir. İnsul keçirilmiş xəstələrdə olduğu kimi. Mimikə hərəkətlər əsasən üzün, boynun əzələlərinin asimetriyası zamanı tətbiq olunur. Tədrici xarakterli mimikanın müxtəlif formalarından istifadə olunur.